Xoş gördük. Bugün 19 avqust 2024-cü il tarixi və Rusiyanın prezidenti Vladimir Putin Azərbaycana gəlib dünən axşam 18 avqust axşam saatlarında və birbaşa İlham və Mehriban Əliyevlərin evinə gedib və bilmirəm indi orada gecəliyib, orada qalıb yoxsa yox və axşam görüntülər yayıldı. Hamını düşündürən bir sual var. Vladimir Putin Azərbaycana niyə gəlib? Həm Azərbaycan mediasında, həm dünya mediasında bu müzakirə olunur ki, Putinin Azərbaycanda nə işi var? Bütün dünyadan təcrid olunan Putin niyə Azərbaycandadır? Və bundan əvvəl isə Vladimir Putin səfəri Şimali Koreyaya olmuşdu. Orada 1-2 gün qalmışdı və ondan sonra da Azərbaycana gəlibdi. Bu sual ətrafında danışacağıq, amma gəlin görək elə Vladimir Putin Bakıda olduğu zaman Rusiyada nə baş veribdi? Ukrayna ordusu Rusiyanın hansı ərazilərini tutub və hansı əməliyyatlar həyata keçiribdi? Bu haqda danışaq və Putinin Azərbaycanda ömürlük qala biləcəyi bir mövzu var. Bu səfərdə deyil. Putinin hakimiyyətdən gedəcəyi təqdirdə Azərbaycandan sığınacaq istəyəcəyi, İlham Əliyevin ona yer verəcəyi mövzusu var. Bu ilk dəfədir danışılır. Xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Azərbaycandakı media kanalları adətən Putinin, Rusiyanın xeyrinə yazılar yazır, müzakirələr aparır. Çünki İlham Əliyev belə tapşırır. İlham Əliyevin ən yaxın silahdaşı və əməkdaşı və dostudur Vladimir Putin. Dəyərli həmvətənlər, deməli Rusiyada nələr baş veribdir? Və Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun. Sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Bizim kanalı izləməkdə davam eləyin. Siz ekranda indi görüntülər də görəcəksiniz, bəzi videolar sizə göstərəcəm. Deməli, dünənləri Ukrayna Silahlı Qüvvələrinin verdiyi məlumatlardır ki, Ukrayna Silahlı Qüvvələrinin komandiri deyib ki, Rusiyanın Kurs vilayətində ikinci körpü vurulubdur. Bu o körpüdür ki, Rus ordusu Kursa gəlib, müdafiəyə gəlib, dəstəyə, yardıma gəlmək istəyir, amma körpü vurulubdur və vurulan körpünün artıq görüntüləri də var, çayın üzərində olan bir körpüdür, vurub dağıdılıbdır və Rus ordusu girə bilmir, yəni müdafiə üçün gələ bilmir. Kiyev Rusiyanın bu ərazidə döyüş əməliyyatlarını zəiflətməyə çalışır. Daha bir körpünü çıxaq, bunu Ukrayna Silahlı Qüvvələrinin komandiri deyibdir. Daha bir körpünü çıxaq, hava qüvvələri dəqiq zərbələri ilə düşməni logistika qabiliyyətindən məhrum etməkdədir. Bu isə əməliyyatların gedişatına ciddi təsir göstərir. Hava qüvvələrinin komandiri Mikola Aleşçuk avqustun 18-i axşam elə Putin Azərbaycana gələrkən bu məlumatı Telegramda yazıbdır. Moskva bu zərbə ilə bağlı şərh verməyibdir. Ukrayna 2 həftəyə yaxındır, Rusiyanın Kurs vilayətində qəfil əks hücuma keçib və bu isə 2 il yarımdır gedən müharibənin dinamikasını dəyişib, 120 min insan ərazini tərk edib. Rusiyalı, 120 min Rusiyalı ərazini tərk edibdir. Bu təxminən elə bil ki, Qarabağ müharibəsində olan qaçqınlarımızın belə deyək ki, 15%-dir təxminən. Təsəvvür edirsiniz. 15%-dır. Bir 4 illik, bir 5 illik müharibə və ondan sonra da yəni 30 ildən çox davam edən müharibənin nəticəsində 1 milyon qaçqınımız olmuşdu. 900 min, 1 milyon arası deyirdilər və indi 120 min dünən axşamın məlumatıdır. Bu gün də davam edir. Bəlkə də 150 minə çatıb qaçqınların sayı. Rusiyada qaçqınlar var. 150 min civarında qaçqınlar var və 2500 nəfər artıq bu günün məlumatıdır ki, Rus ordusunun əskəri, hərbiçisi Ukrayna silahlı qüvvələrinə əsir düşübdür. Və belə bir ərəfədə Vladimir Putin Azərbaycana niyə gəlibdi? Gəlin bu mövzuya indi qayıdaq. Vladimir Putin Azərbaycana niyə gəlib? Mən bir məlumatı bölüşüm. Deməli, videosunu da biz paylaşmışdıq keçənlərdə. Vladimir Osman Kazımov
vəkil Osman Kazımov, hansı ki namizədliyini də irəli sürmüşdü, Müsavat Partiyasının üzvüdür, onun namizədliyini qeydə almamışdılar. Bir-iki çıxışı var idi, onu biz kanalda verdik. O özü də etiraz etdi ki, niyə mən onun videosunu göstərib şərh verirəm. Bəylər Əyubovun ailəsi haqqında, Bəylər Əyubovun kriminal qüvvələrə dəstək verdiyi haqqında danışmışam və hətta İlham Əliyev haqqında danışmışam. Mənə irad tutmuşdu Əlqərəz, bunun yəni cavabını da vermək, amma hər şey öz yerində. Osman Kazımov yazıb ki, sivil dünyanın cinayətkar kimi tanıdığı Putin Bakıya gəlmişdir. Osman Kazımov Vladimir Putinin Bakıya gəlməsinə görə acılıq aksiyasına başladığını elan edibdir. Deməli, xalqımızın düşməni olan bu şəxsin Azərbaycana gələn andan etiraz əlaməti olaraq acılıq aksiyasına başlayacağımı bildirmişəm. Minlərlə övladımızın qanına əli batmış Putinin Bakıya gəlişi ilə əlaqədar acılıq elan edirəm. Aksiyanı Sabah Müsavat Partiyasının qərargahında Putin Azərbaycanı tərkinə nə qədər davam etdirəcəm. Rədd olsun Putin, bunu Osman Kazımov yazıbdır. Bilmirəm, indi bu günləri başlayıb, yoxsa yox. Əslində, dünənləri gəlibdir Putin və bu günlərdə gedəsidir, ya da sabah səhər gedəsidir, ya bugün axşam yola düşəsidir. Çünki bildirilir ki, 18 və 19 avqusta Vladimir Putin Azərbaycanda səfərdə olacaqdır. Mən məlumat öyrənməyə çalışacağım Müsavat Partiyasının qərargahından ki, orada vəkil acılıq aksiyası edir, yoxsa yox, onu sizin diqqətinizə çatdıracağım. Və əziz həmvətənlərim, gəlin, baxaq, görək, dediyim kimi, Putin dünən gecə gəlib Bakıya və havalimanından gedib İlham və Mehriban Əliyevanın evinə və görüşüblər. Mehriban Əliyevaya gül veribdir, İlham Əliyevlə öpüşüb görüşüb, Mehriban Əliyeva ilə öpüşüb görüşüb və indi görüntülər göstərim, amma gəlin, biz bundan İlk öncə bu videonu göstərim, ondan sonra digərinə buna keçərik. İlham Əliyevin evinə keçərik. Qarşılayan kim olub onu havalimanında? İki şəxs. Baş nazirin birinci mavini, Yaqub Eyyubov. Bax, bu gördüyünüz ən soldakı adam. Kimdir o? Yaqub Eyyubov. Demək olar ki, İlham Əliyevlə Putin arasında olan yaxınlaşmanı, əlaqəni, kriminal, qeyri-rəsmi məsələləri çatdıran, xəbərləşən Yaqub Eyyubov Azərbaycanda 5-ci kolon Rusiyanın bir nömrəli adamlarındandır. Təbii ki, İlham Əliyev rəsmidir. Və onun da qudası keçənlərdə biz Akordun sahibi İlqar Hacıyevlə danışdıq, Elman Bayramovdur. Hansı ki, Rusiya Xarici Kəşfiyyat İdarəsinin rəhbəri Narışkinin əməkdaşı şərikidir, həmən o Elman Bayramov. Və İlham Əliyev onu mükafatlandırıbdır və bu həmçinin kriminal işlərlə məşğuldur. Onun qudası Yaqub Eyyubov. Ümumiyyətlə, İlham Əliyev ətrafı hamısı bir nəfər Putinin adamı olmayan kimsə yoxdur. Hikmət Hacıyev, nə bilim, kim bunlar Anar Ələkbarı, bunlar siz İlham Əliyevin sadəcə belə bir kuklalardır, əsas rol oynamayan adamlarıdır. Məsəl üçün Anar Ələkbarov prezidentin köməkçisi yalnız apar gətir tapşırıq ölkə içərisində olan bir şeylərdir və siz narahat olmayın, o da Putinin adamıdır, o da Rusiyaya xidmət eləyəndir. Hikmət Hacıyevin özü də güya qərb iki tərəfli güya görünür, amma cəsusluqda iki tərəflilik olmur. Əlqərəz, bundan biz danışmayaq, vaxtımızı sərf etməyək. Və eyni zamanda kim var burada? Kim var burada? Rusiyada olan səfir, üz qaramız bizim, Polad Bülbüloğlu, Murtuzaoğlu, atasının adı əsl adı Murtuzadır. Sadəcə Bülbül ləqəb kimi götürmüşdü. Bu da atasının adının yox, ləqəbinin götürübdü, Bülbüloğlu. Deməli, əziz həmvətənlərim, Polad Bülbüloğlunun bir yazısını da göstərmək istəyirəm sizə. Görün, nə deyibdi Polad Bülbüloğlu? Deyib ki, mən ömürlük vəzifədə olacam. Həqiqətən belə deyibdi. Yəni, bu sözlərlə olmasa da deyib ki, Allah mənə nə qədər ömür veribdi, mən ömrümü vəzifədə və
şey Azərbaycan xalqına güya xidmətdə sərf edəcəm. Mən Moskvada 18 il yarım işləmişəm. Bu diplomatik xidmət üçün çox şeydir və indiki mərhələdə mənə öz doğma Şuşamı parlamentdə təmsil etmək daha düzgün olardı. 80 yaşı var ha bu bir ayağı gördü olanın. Qarabağ işğaldan azad edilməsindən sonra deputat olmaq mənim üçün böyük şərəfdir. Ümid edirəm ki, məni seçəcəklər. Səni seçəcəklər, hə? Yoxsa təyinatdır. Sənin Şuşalılar sənə nifrət edir. Allah nə qədər ömür verib, onu xalqıma və doğma yurdumun təbiəti ilə ünsiyyətdə həsr etmək istəyirəm. Görürsünüz, deyir Allah mənə nə qədər ömür veribdir. Yəni, mən ölənə qədər vəzifədə olacam. Nəysə, Polad Bilbuloğlu da İlham Əliyevin qonağı olan Putini qarşılanmaqdan... Havalimanında qarşılayıblar və keçiblər. İlham Əliyevin evinə. Birbaşa axşam İlham və Mehriban Əliyevanın evinə gəliblər. Baxın. Və İlham və Mehriban Əliyevi heç Putinin qabağına bir çaydan sudan qoymuyorlar. Yadınız şəkil çəkdirirlər, əl qərəz. Və bilmirəm, dediyim kimi, axşam onların evində qalıb, yoxsa yox. Və dəyərli həmvətənlərim, bəs Putin Azərbaycana niyə gəlibdir? Baş sındırırlar ki, niyə gəlib və bu niyə gəlməsindən öncə bir məlumatı da paylaşım. Bakı yenə susuz qalıb və 2 gün susuz olacaqdır Bakının rayonları. Artıq günlər idi ki, Bakıda, Abşeronda su yox idi, içməli su da yox idi və insanlar əsir-yesir qalmışdılar. 21-ci əsrdə paytaxt, Abşeron, su yox, insanlar bundan əziyyət çəkir, hardansa gedib vedrə ilə gətirir. Mən düşünürəm ki, İlham Əliyev bunlara görə utanmalıdır, amma onda utanan sifət yoxdur, hər dəfəsində deyirəm. Bakı yenə susuz qoydular. Bakının 8 rayonu və Abşeronda 2 gün su olmayacaqdı. Oğuz, Qəbələ, Bakı su kəmərində baş verən qəza ilə bağlı Abşeron, Yasamal, Sabahir, Nəsimi, Binəqədi, Sabunçu, Xəzər, Suraxanı, Pirallahı rayonlarında, Ramana qəsəbəsində suyun verilməsinə fasilə yaranacaqdı. Bu barədə iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin rəsmi məlumatında deyilir. Biabırçılıqdır, biabırçılıq. Əziz həmvətənlərim, gəlin görək Putin Azərbaycana niyə gəlibdir. Bunun çox versiyaları var, danışırlar, müzakirə edirlər, politologlar, onlar, bunlar niyə gəldiyini müzakirə edirlər. Mənim üçün əsas, təbii ki, söhbət edirlər, köhnə söhbətləri bir də təkrarlayırlar və indi nələrsə imzalanacağı qeyd edilir və Putin hazırda bir saat əvvəl məlumat yaldı ki, Fəxri Xiyabanı Heydər Əliyevin, Zərifə Əliyevanın qəbirlərini ziyarət edir və ondan sonra Şəhidlər Xiyabanını ziyarət edir. Bu bir təzaddır, bu bir belə bir-birinə zidd olan bir şeydir. Rusiya prezidenti Vladimir Putin Şəhidlər Xiyabanını ziyarət etməsi yaxşıdır, yaxşı olardı. Lakin səmimi və etirafdan sonra ki, bəli, Şəhidlər Xiyabanı 90-cı ildə Azərbaycana, Bakıya qoşun yeridən Rus əskərləri olubdu, Moskva tapşırığı olubdu və buna görə üzr istəyirik, üzr istəyirik Azərbaycan xalqından və ehtiram olaraq da Şəhidlər Xiyabanını ziyarət edirəm. Bu başqa məsələ olardı, amma bu nə ikiyüzlülükdür? Əlqərəz, dəyərli həmvətənlərim, Vladimir Putin Bakıya niyə gəlibdir? Dediyim kimi, müzakirələr edilir. 3-4 əsas versiyalar var. Birinci müzakirələrdə odur ki, İlham Əliyevlə danışılır, Şimal-Cənub nəqliyyat dəhlizinin imkanlarının artırılması. Burada bilirsiniz nə var həm də İranla münasibətlər var.
İndi ona qayıdacağıq biz. İrana Azərbaycan 500 milyon dollar kredit verib, pul veribdi. Ki yol tiksin. Rəşt Astara yolunu. 500 milyon. Ona indi qayıdacağım mən. İkinci, Moskvanın Bakı ilə İrəvan arasında güya moderatorluğu. Baxmayaraq ki, artıq İrəvan, Ermənistan Rusiyanın moderatorluğunu burada başçılıq etməsini Rusiya ilə Azərbaycanla Ermənistan arasında danışıqlara istəmir. Bunu istəmir. Deyir, Avropa ölkələri, Amerika və dünyanın sivil ölkələri əgər münasibətlərimizi qurmağa çalışırsa, çalışsın. Hətta Rəcəb Tayyip Erdoğan və Türkiyə vasitəçiliyi olmağa daha isti baxır Ermənistan. Nəinki Rusiyanın vasitəçisi olmasına. Lakin Azərbaycan prezidenti İlham Əliyev Türkiyənin vasitəçisi olmasına daha soyuq baxır, nəinki Vladimir Putinin Rusiyanın. İstəyir ki, Rusiya vasitəçi olsun. Və bir məlumatı bölüşüm. Türkiyə prezidenti sırağa gün 17 avqust 2024-cü ildə İlham Əliyevə zəng eləyibdi. Bəs nə danışıbdı? Bəs niyə uzun zamandan bəri danışmayan, zəngləşməyən, Erdoğan Əliyev münasibəti olmayan, hətta keçənlərdə yadınızdadır təxminən bir ay əvvəl Rəcəb Tayyip Erdoğan çıxış etdi, bildirdi ki, biz Qarabağa girdiyimiz kimi Qəzzaya da girərik, İsrailə də girərik. Bunu demişdi. Və bundan sonra Putinin Azərbaycana gəlişindən bir gün əvvəl Rəcəb Tayyip Erdoğan İlham Əliyevə niyə zəng eləyir və nə danışır? Rəsmi məlumat nə deyir? Azərbaycan prezidentinin rəsmi saytında rəsmi məlumatda deyilir ki, Rəcəb Tayyip Erdoğan Azərbaycan prezidentinə zəng eləyib, ona görə ki, İzmirdə, Türkiyədə bildiyiniz kimi yanğınlar, meşə yanğınları baş vermişdi və Azərbaycan yanğınların söndürülməsinə görə B-200CS amfibiya tipli təyyarəni Türkiyəyə göndərmişdi və Rəcəb Tayyip Erdoğan buna görə Azərbaycan prezidentinə güya zəng eləyib və təşəkkür edib ki, bu təyyarəni göndərmişsiniz və yardımcı olubdu. Təbii ki, bu söhbət olubdu başlanğıcda. Lakin, təxmin edirəm, mən onların danışıqlarını eşitməmişəm. Rəcəb Tayyip Erdoğan İlham Əliyevə xəbərdarlıq edib ki, bizimlə, Türkiyə ilə Azərbaycan münasibətlərini üstün tutmaq, regionda baş verən hadisələri, münasibətləri Türkiyə ilə müzakirə etmək daha uyğun olar. Bizim ortaq maraqlarımız var. Axı, biz Turan yaratmışıq. Axı, biz Türk Dövlətləri Birliyi yaratmışıq. Hansı ki, o Dövlətlər Birliyinin üzvlərindən biri Qazaxıstan artıq Rusiya ilə əməkdaşlığını minimuma endirir. Amma Azərbaycan prezidenti İlham Əliyev daha üstün, daha isti yanaşır Rusiya ilə münasibətlərə. Çünki Rusiya Qarabağda Azərbaycan əməliyyatlarının həyata keçirməsinə səssiz qalıb ona görə deyil. Oldu, bitdi, getdi. Alış da oldu, veriş də oldu, vaxta bitdi, getdi. Keçmiş üçün nə təşəkkür, ömürlük təşəkkür İlham Əliyev bildirir ona. Xeyr, aralarında biznes əməkdaşlıqları var. Dediyim kimi, bax elə bu verilişin əvvəlində Yaqub Eyyubov, Elman Bayramov, God Nisanov, və daha nələr-nələr Əli Əsədov, ortada olan kimlər oliqarxlar, İlham Rəhimov, İskəndər Xəlilov və daha kimlər biznes imperiya, baronluq sistemidir bunlar. Yəni, İlham Əliyev ayrıla bilməz, ayrılmaq istəməz, çünki sərvətlərdir, sərvətlər puldur, Azərbaycan maraqları deyil. Başa düşürsünüz, dəyərli həmvətənlər. Rəcəb Tayyip Erdoğanın İlham Əliyev və Zənginin söhbətləri bundan ibarət olub. Əsas məqsəd ki, Putin gəlir, mən səni bir gün əvvəldən yenə xəbərdar edirəm ki, bizimlə münasibətlərə üstünlük ver. Regionda biz birlikdə hərəkət edəyək və
Rusiya Qarabağ müharibəsində sadəcə göz yumdu. Hətta mane olmağa da çalışdı. Şuşaya qədər icazə vermişdi. Və İlham Əliyevi hətta qulağım vurdu Şuşa əməliyyatlarından sonra olacaqdısa. Xankəndindən ordumuzu geri çıxartdı. Amma Türkiyə Azərbaycanın yanında oldu. Hərbi sənayesi ilə, öz nüfuzu ilə, Çavuşoğlunun, Rəcəb Tayyip Erdoğanın beynəlxalq müstəvidə çıxışları ilə hansı ki, NATO dövlətləri, Avropa dövlətləri, Qərb dünyası Putinin səsini eşitmədiyi vaxt Erdoğanın səsini sözünü eşidirdi, daha etibarlı sayırdı. Erdoğan NATO'da çıxır, deyirdi ki, mən Azərbaycanın yanındayam, qarşısındayam, siper olmuşam. Azərbaycanın atacağı, attığı addımlarla bərabərəm. Bunu Türkiyə deyirdi. Mən Erdoğan deyirəm, Erdoğan mənim simpatiyam o qədər də yoxdur. Sadəcə Türk dövlətinin başçısı kimi o təmsil olunur. Əlqərəz, dəyərli həmvətənlərim. Yəni, Rəcəb Tayyip Erdoğan Vladimir Putinin Azərbaycana gəlişindən bir gün əvvəl zəng eləyib bu söhbətləri xəbərdarlığını edibdir, əlbəttə ki. Və gəlin, gələk Vladimir Putinin Azərbaycana səfərlərinin səbəblərinə. Üçüncüsü isə, dediyim kimi, birinci Şimal-Cənub nəqliyyat dəhlizinin imkanlarının artırılması söhbətləri var. Moskvanın Bakı ilə İrəvan arasında moderatorluğu var. Hansı ki, İlham Əliyev buna daha çox üstün yanaşır, nəinki Türkiyənin iki ölkə, yəni Ermənistanla Azərbaycan arasında müqavilələrin imzalanması, münasibətlərin normallaşmasında Türkiyəyə üstünlük vermir. Üçüncü isə Rusiya qazının Azərbaycan imkanlarından istifadə edərək dünya bazarına çıxartmaq. Rusiya embargo altındadır. Sanksiyalar altındadır və qaz bazasını kursda yerləşən Avropaya nəqlini həyata keçirən o ərazini Ukraynalılar tutduqdan sonra Rusiyanın quyruğu qapı arasında qalıbdır. Mən bir haşiyə çıxım qısa, Rusiyada yaşayan azərbaycanlılar düşünürlər ki, Rusiya onların vətənləridir və Rusiyanın müdafiəsidir. Siz ora çörək qazanmağa getmişsiniz, əziz millətim. Siz haqqın, ədalətin yanında olmalısınız, ən azından susmalısınız. Kiməsə imperatorluq sisteminə rəğbət bəsləməli deyilsiniz. Rusiyaya demokratiya gəldikdən sonra siz 3 qat yaxşı maaş əldə edəcəksiniz, qazanc əldə edəcəksiniz, azad iqtisadiyyat olacaqdır. Yəni bunu da nəzərə alın siz. Və dediyim kimi Rusiya qazının Azərbaycan imkanlarından istifadə edilərək dünya bazarına çıxarılması. Bu məsələdə müzakirədir. Lakin bütün bunlardan savayı, əziz millətim, bilirsiniz mənim üçün ən əsas səbəb nədir? Bunları telefonla da danışa bilirlər, bunları özlərinin pastalyonları, Yaqub Eyyubov və s. kimilər vasitəsilə də xəbərləşə bilirlər. Onsuz da Yaqub Eyyubov bir ayın neçə günü Rusiyada olur və Rusiyada olanlar Bakıya gəlir, Polad Bilbuloğlu və s. Yəni, bu söhbətləri telefon və yaxud da vasitəçilər vasitəsindən də danışa bilərlər. Putinə sərf edən ən əsas məsələ indi hansısa bir ölkəyə səfər etməsidir. Bildiyiniz kimi, dünyanın yüz neçə ölkəsində Vladimir Putinin həbs qərarı çıxarılıbdır, order verilibdir, beynəlxalq məhkəmə bu qərarı çıxarılıbdır və ora gedərsə həbs olunur, hətta İrəvana gedərsə həbs olunur, təsəvvür edirsiniz. Hətta İrəvan Ermənisində gedərsə həbs olunur. Heç bir yerə gedə bilmir. Dediyim kimi, bundan əvvəl Putin Şimali Koreyaya səfər eləyibdi və ondan sonra da indi Azərbaycana gəlir. Ömən verilişin əvvəlini dediyim kimi, Vladimir Putinin Azərbaycanda ömürlük qalma söhbəti də var. Bu səfərdə deyil. İndi mən izah edəcəm. Yəni demək istədim odur ki, Putinin əsas məsələ odur ki, harasa geçsin, dünyaya belə göstərsin ki, bu dövlətin başçısıdır və başqa ölkələrə səfərlər edir. Bu göydən düşmə kimi bir şeydir onun üçün. Və Putinin Azərbaycanda ömürlük qalacağı məsələsi isə, Putinin bir neçə ölkə var ki, o, əgər
Rusiyada hakimiyyətdən devrilərsə, devrilərsə ha sakitçiliklə, əməkdaşlıqla, kənara çəkilməklə, öz sərvətlərinə və həyatına zəmanət alarsa demirəm. Devrilərsə və qaçmaq məcburiyyətində qalarsa Rusiyadan, o zaman onun sığınacaq alacağı, gedəcəyi bir neçə ölkə var. O ölkələrdən biri də Azərbaycandır ki, İlham Əliyev ona zəmanət verir ki, burada əbədi qala bilərsən və sənə toxunulmayacaqdır. O ölkələrdən biridir. Şimali Koreya, Azərbaycan, hətta Belarusiya deyil. Artıq biz Belarusiya prezidenti Lukaşenkonun nala mıxa vurduğunu şahidi oluruq. Görürsünüz, açıqlamalar verir ki, mən əbədi qalmayacam burada. Hətta demək istəyir Avropaya ki, mən gedərsəm mənim həyatıma və imkanlarıma, əlimdə olan sərvətlərə siz zəmanət verin, mən rahatçılıqla gedə bilərəm. Yəni, Belarusiya artıq nala mıxa vurur. Avropa ilə, yəni Qərbi Avropa ölkələri ilə Rusiyanın arasında olan bir ölkədir. Coğrafi baxımdan Avropa ölkəsidir və Polşa ilə sərhəddir. Yəni, Ukrayna qədər bir məsafədədir və Belarusiyanın çevrilməsi, dəyişməsi hətta an məsələsi ola bilər. Hətta Putin Lukaşenkodan daha çox İlham Əliyevə güvənir. Bunu demək istəyirəm, əziz həmvətənlərim. Və indi gələyin, dediyim kimi, biraz öncə mən xatırlatdım, Putinin İlham Əliyevlə görüşlərindən biri, səbəblərindən biri cənub, şimal-cənub nəqliyyat dəhlizinin imkanlarının artırılmasıdır. Və bu məsələ ilə bağlı dəhliz söhbəti var. Söhbət Zəngəzur dəhlizindən getmir. Hansı ki, Azərbaycan Prezidenti İlham Əliyevin xüsusi işlər vəkili, nümayəndəsi Əmir Bəyov bildirdi ki, biz artıq Zəngəzur dəhlizi söhbətindən kənarlaşdıq. Bunu hələlik bu bəndi Ermənistanla Azərbaycan arasında danışıqlarda bu bəndi kənara çəkdik. Elə deyilmi? Yəni, qırağa qoyduq. Daha sonra baxa bilərik buna. Söhbət Rəşt Astara yolunun inşasından məsəl üçün gedir. Azərbaycan dövləti buna görə İrana 500 milyon dollar uzunmüddətli kredit veribdir. Pul veribdir, 500 milyon. Özün acından ölürsən. Bu nə? Belə səxavətlilikdir. Özü də İrana. Dünən düşmən idi. İndi nə oldu? Rusiyanın, Putinin İlham Əliyevdən istəyidir həm də bu dəhlizin genişləndirilməsi. 500 milyon, yarım milyard dollar, ha manat da demirəm. Bu nə qədər eləyir? Elə 1 milyard manata yaxın pul eləyir. Və bir məsələ də geniş tənqid olundu. Qarabağda döyüşənlərə 80 manat müavinət verir. Ölənlərə şəhid olanların ailəsinə 11 min manat pul verir. Ölüb ha. Olimpiya çempionuna 400 min pul verilir. Mən indi bu məsələ gəldi, ağlıma gəldi və elə ekrana da bir video qoymuşdum. Bir xanım çıxışı eləyir. İstəyirəm o xanımın çıxışına siz də qulaq asasınız, diqqətlə qulaq asın, xahiş edirəm. Yanlış mı deyir? Və mən həqiqətən də biraz təəccübləndim ki, Azərbaycanda yaşaya-yaşaya belə açıq çağırışlar eləyən İlham Əliyevin adını çəkib, onu utandıran insanlar da var. Eşq olsun, belə qadınlar var. Düz dünyada sözünü deyən idmançılar lazımdır. Sözümüzü deyir, bayrağımızı qaldırır. Amma ən əsas ki, Qarabağda bayrağımızı qaldırdı. Sizin bir çağırışınızla sizin yanınızda olan qeyrətli oğulların bugün haqqı tapdanır. Veteranlara 80 manat vermək, olimpiya çempionlarına isə 400 min manat vermək və yaxud hər hansı bir işlə təmin etmək nə qədər düzgündür. Veteranlar ölümü gözünə alan qeyrətli oğullardır. Olimpiya çempionları isə həmin yarışlardan müəyyən zədə ilə ayrılırlar. Yəni orada
ölüm olmur. Amma qeyrətli oğullar, veteranlar, canlı şəhidlərimiz, qazilər ölümü gözə aldılar. Qazilərin statusu təyin edilməsi üçün onların ayaqları, barmaqları santimetrlə ölçülür. Onlar Sosial Müdafiə Nazirliyinin qapısında inildiyirlər, sızlayırlar, onlar haqqı tapdanır. Nə qədər düzgündür Cənab Ali Başkomandan? Bir tərəfdə 400 min manat Azərbaycan bayrağını dünya arenasına qaldıran, digər tərəfdə isə Azərbaycana qalibiyyəti bəxş edən, düşməni məhv edən, Azərbaycan bayrağını qürurla dalğalandıran, Qarabağı Azərbaycana qaytaran, qeyrətli oğullar, veteranlarımızın 80 manat müavinət alması, qazilərin əlbəttə ki, haqqı, hüququ tapdanılması, bu nə qədər düzgündür, Cənab Ali Başkomandan? Nədən Azərbaycanda qeyrətli oğulların haqqı tapdanmalıdır? Qeyrətli xalqın nümayəndələrin haqqı tapdanmalıdır? Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun, xahiş edirəm ki, 700 min abunəyə çatmışıq artıq biz. Və Olimpiya çempionlarından söhbət getdi, medal əldə etmişlər, qızıl, gümüş və bürünc medallar. Baxın, Azərbaycanda idman siyasəti, bu mövzumuzdan bir balaca kənara çıxsa da, xaricdən legionerlər gətirib. Həmən İlham Əliyevin elə mükafat taxdığı adamlar, dedim, bir neçəsi Azərbaycanında, qalanı xarici vətəndaşlardır, gətirib bir gün içərisində onlara vətəndaşlıq verirlər, heç Azərbaycanda yaşamırlar, onlar gedirlər, yarışlarda iştirak edib gedirlər öz ölkələrinə. Nə bilim, Gürcü, Dağıstanlı, Rus, Kubalı, İlham Əliyev bax bunlara medal veribdir. Adlara baxın siz, adlara baxın, xahiş edirəm. Bu Azərbaycanlı deyir, bu nə və hansı vətəndir söhbət gedir, vətənə xidmət edir. Georgi Mişvildişvili, üçüncü dərəcəli vətənə xidmətə görə. Gürcü, vətənə xidmətə görə. Ayıb duyurlar. Bunların başında idman naziri Fərid Qayıbov, Matışqa deyirlər. Biz el arasında belə insana matışqa deyirik. Bunun vasitəçiliyi ilə Cəfərov, üçüncü dərəcəli vətənə xidməti. Bunun vasitəsi ilə Fərid Qayıbovun vasitəsi ilə gimnast qadınlar vəzifəlilərə gətirilir. Və ən maraqlı olan şəxs də Elçin Quliyev, sərhəd xidmətinin rəhbəridir. Həmin gimnast qadınların Anar Ələkbərovun vasitəsi. Kubalı. Bunun vətəni də Azərbaycan. İlham Əliyev, utanırsan heç sən. Bu nə idman siyasətidir? Domingos. Vətənə xidmətə görə. Biz isə vətən xainləriyik. İlham Əliyevə görə. Qaşım Maqamedov. İkinci dərəcəli. Bu da əslən Azərbaycanlı deyil. Dostlar, xahiş edirəm, bu videonu bəyənin, əgər bəyənməmişsinizsə. Daha başqa biri görək. Zeyxan Məmmədov. Bu Azərbaycanlı. Nəysə, demişdim bu mövzuya mən toxunacam, ona görə bundan danışdım. Bəli. Yarım milyard dollar, 1 milyard manata yaxın pulu Azərbaycan İrana veribdir. İndi gözləyək Rusiya prezidentinin İlham Əliyevlə hansı məsələlərin müzakirəsini rəsmi nə açıqlayacaqlar. Rusiya-Azərbaycan münasibətləri, regionda nə bilim dəhliz, cənub-şimal dəhlizi və əsas məsələ isə Rusiya qazını heç kəs almır, Azərbaycana satmaq. Və Azərbaycan da onu dünyaya görə satmaq, Azərbaycan qazı kimi belə müqavilələrin bağlanacağı gözlənilir. İzləyin, bu məsələyə toxunacaq biz. Putin getdikdən sonra da yekunlarını bir hörmətli qonağımızla müzakirə edəcəyik. Sağ olun, dostum.